Anne, səhvən eləyişdim şəm, qulağımdan eşittim. Ayan dedi ki, sirri açıb deyəcəm. Hansı sirdən danışırdın ayan? O ev əsmərə qala bilməz, mənim ürəyim partlayar. Amma sən nə qədər gizlətsən də bilirəm də, bilirəm ki, ev alırsan. Səbəbini bilsən, amma onu göndərəcəksən. Az mənim az yaşım yoxdur. Mən yaxşı bilirəm sən nə eləmək istəyirsən. Mənim niyə xəbərim? Məndən xəbərsiz alırsan sənə.